Hoş gördük. Dünya ve Azerbaycan medyası indiyene dek terkibinde yüzlerle şirket olan Cilan Holding'in Azerbaycan'ın Fövqəladə Hallar Naziri Kemalettin Heydarov'un ailesine məxsus olduğunu bilirdi. Hatta dünyanın tanınmış araştırmacı jurnalist grupları öz yazılarında, audit şirketlerinin hesabatlarında, The Guardian, New York Times, Amerikanın Səsi, Azadlıq Radiosu, OSSRP'nin araştırmalarında da belə qeyd edilib. Lakin Azad Söz kanalı sənədlərlə aşkara çıxarıb ki, Cilan Holding Azərbaycan Prezidenti İlham Əliyevin ailəsinə məxsusdur. Kemalettin Heydarovun övladları sadəcə bu şirkətin idarəçiləridirlər. Bu məlumatlar və sənədlər dünya və Azərbaycan mediasında ilk dəfə yayımlanır. Bu araşdırma videoda həmçinin Azərbaycan Prezident ailəsinin Maltalı jurnalist Dəfnə Qaliziyanın qətlə yetirilməsindəki marağın detallarını biləcəksiniz. İlk öncə, xahiş edirəm, bu videonu bəyənin, yayın, paylaşın ki, daha çox insan izləsin. Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun ki, sizdən gizlədilən gerçəklərdən vaxtında xəbərdar olasınız. Sənədlər, sübutlar, faktlar danışacaq. Ötən araşdırma videolarımızın birində qeyd etmişdik ki, Dubai'de qeydiyyatdan keçmiş Səhra Efseko şirkəti prezidentin qızlarına məxsusdur və şirkətin registr sənədini də təqdim etmişdik. Bu şirkətin tərkibində bazar qiyməti 1 milyard dollar olan Sofitel və Mercury otelləri də var. Artıq paylaşdığımız bu sənədlə heç kəsdə sir qalmadı ki, bu şirkətin 50%-i Leyla Əliyevaya, digər 50%-i isə Arzu Əliyevaya məxsusdur. Dubai'da Əliyev ailəsinin bu şirkətinin adına oxşar ikinci bir şirkəti də var. O isə Şəmsəl Səhra Efseko şirkətidir. Azərbaycanda Cilan adı ilə fəaliyyət göstərən holding və içərisində yüzlərlə şirkət olan Cilan MMC-nin səhimlərinin 51%-i Səhra Efseko şirkətinə, qalan 49%-i isə həmin Şəmsəl Səhra Efseko şirkətinə məxsusdur. Cilan Holding MMC Cilan MMC-nin törəməsidir. Cilan MMC 2004-cü ilin avqustunda yaradılıb. 2005-ci ilin sentyabrında isə Cilan Holding MMC yaradılıb. Elə eyni ildə Şəmsəl Səhra Efseko şirkəti yaradılıb. Cilan MMC-nin tərkibində olan AFB Bank 2013-cü ilin yekunlarına dair illik audit hesabatında qeyd edir ki, Cilan MMC-nin 51%-i Səhra Efseko şirkətinə, qalan 49%-i isə Şəmsəl Səhra Efseko şirkətinə məxsusdur. Hesabat 2013-cü ildə AFB Bankın saytında dərc edilib və bu linkdə olub, lakin sonradan saytdan silinib. Azad Söz hesabatın saytdan silinən orijinal variantını tapa bilib. Hesabat AFB Bankın sifarişi ilə dünyanın 4 ən böyük audit şirkətlərindən biri olan PricewaterhouseCoopers tərəfindən hazırlanıb. Lakin AFB Bankın rəhbərliyi dünyaca məşhur audit şirkətinə bildirib ki, Kemalettin Heydarovun iki oğlu Nicat Heydarov və Talih Heydarovun hər biri Cilan MMC-nin bağlı olduğu Səhra Efseko və Şəmsəl Səhra Efseko şirkətlərində 50-50 paya sahibdirlər. Görünür, Əliyevlər PricewaterhouseCoopers audit şirkətini ya pulla ələ ala bilib, ya da bilərəkdən audit şirkətinə yalan məlumatlar verərək aldadıblar. Yəni, Cilan MMC-nin tabi olduğu Səhra Efseko və Şəmsəl Səhra Efseko şirkətləri 2013-cü ildə Heydarovların deyil, Arzu və Leyla Əliyevanın olub. Sübutu isə Dubai Rejestr xidmətindən çıxarılan bu sənəddir. Sənəddən də göründüyü kimi, Şəmsəl Səhra şirkəti 1 yanvar 2005-ci ildə Dubai'da qeydiyyatdan keçib və nizamnamə kapitalı 1 milyon Birləşmiş Ərəb Əmirlikləri dirhəmi olub. Qeydiyyat ünvanı Cəbəl Əli Azad Zonasıdır. Hal-hazırda şirkətin direktorları Behzad Əhədpur Əli Xəncah və qardaşı Manucer Əli Əhədpur Xəncah və Kemalettin Heydarovun oğlu Tale Heydarovdur. Baş menecer Behzad Əli Əhədpur Xəncahdır.
Xancah qardaşları barəsində əvvəlki video araşdırma videomuzda danışmışdıq və adiyyəti sənədə də təqdim etmişdik. Bugünün sənədinə görə şirkətin sahibləri Manuçehir Əli Əhədpur Xancah və Tale Heydarovdur. Lakin sənəddə göstərilir ki, Şəmsəl Səhra şirkəti yarandığı 2005-ci ildən 2018-ci ilədək Leyla və Arzu Əliyevanın olub. Ancaq 2018-ci ildə şirkətin sahibliyi Azərbaycan prezidentinin qızları Leyla Əliyeva və Arzu Əliyevadan Kəmaləddin Heydarovun oğlanları Tale və Nicat Heydarovlar qardaşlarına ötürülüb. 2021-ci ildə isə şirkətin sahibliyinin 50%-lik payı Kəmaləddin Heydarovun oğlu Nicat Heydarovdan Manuçehir Əli Əhədpur Xancaha ötürülüb. Bəs nə üçün Əliyev ailəsi 2018-ci ildə belə böyük nəhəng bir biznesi başqalarının adına ötürüb? Yaxın oturun, ikinci böyük məsələ də buradadır. 2017-ci ildə Maltada Pilatus Bankı ilə bağlı araşdırmalar başlayandan sonra Azərbaycan Prezidenti ailəsi Şəmsəl Səhra Evseko şirkətinin səhmlərini Kəmaləddin Heydarovun adlarını çəkdiyimiz oğlanlarına transfer ediblər ki, bu şirkətin Əliyev ailəsinə aid olduğu bilinməsin. Bildiyiniz kimi, avtomobilinə bomba qoyularaq öldürülən Maltalı jurnalist Dafna Qaliziya İlham Əliyevin ailəsi ilə Maltanın keçmiş baş naziri Joseph Muscat'ın qaranlıq bizneslərini araşdırırdı və bu sahədə bir çox mətləbləri aşkara çıxarmışdı. 2017-ci ilin aprelin 20-sində jurnalist Dafna Qaliziya öz blogunda bir məqalə dərc edir. Məqalədə Azərbaycan prezidentinin ailəsinə məxsus Dubaydakı Əl-Sahra Evseko şirkətindən Maltanın baş nazirinin xanımına məxsus şirkətə 1 milyon dollar pul köçürülməsi, Maltada fəaliyyət göstərən Pilatus Bankı vasitəsilə Azərbaycanın hakim ailəsinin çirkli pul yuma əməliyyatları haqda məlumatlar dərc edilir. Bu məqalədən dərhal sonra Pilatus Bankı Müşahidə Şurasının sədri İranlı Seyid Əli Sədir Haşim Nicat bankın risk menedjeri Antonella Gauci ilə birgə Pilatus Bankın binasına daxil olub və gecə yarısı içərisində mühüm və gizli sənədlər olduğu ehtimal edilən çantalarla çıxırlar. Onlar bankdan uzaqlaşarkən Maltalı jurnalistlər onların qarşılarını kəsib çantalarda nə olduğunu və Pilatus Bankdakı çirkli əməliyyatlar haqda suallar verirlər. Lakin onlar israrla soruşulan sualları cavablandırmırlar. Bankın müşahidə şurasının sədri maşına oturarkən hava limanına tələsdiyini bildirir. İşi haca normali lil bank. Fittajt filaxi ja joħroċ dawn il-fitta bagagli mill-uffiċini tijaw. Ħattu xe istruzzjoni finanċi ħadd forsi biex tamlu dan ix-xogħol. I have no idea what you're talking about. I better learn some English to ask some questions. Yes, but your partner here, she spoke in English, in Maltese. That's why I spoke in Maltese all the way. If you would have commented earlier that you speak English, maybe I can ask you some questions in English then. Are you a Pilatus Bank employee? What are you doing late at night here in Tashbish with all those baggages with you? I just arrived from the airport. From where, please? Həmin çantalar havalimanında VistaJet Malta şirkətinə məxsus bir özəl bombardiyer Challenger 850 jet təyyarəsinə təhvil verilir. Həmin təyyarə isə birbaşa Bakıya uçur. Bakıdan sonra Dubaya. Səhəri gün Maltalı jurnalistlər Seyid Əli Sədir Haşim Nicatı yenə sorğu-suala tuturlar və soruşurlar ki, Pilatus Bankda Azərbaycan Prezidenti İlham Əliyevin çirkli pulları yuyulubmu? O cavab verməyəcəyini bildirir. This is number one. We cannot confirm or deny anything. Yeah? First of all, I'm the chairman of the bank. I'm not an executive member of the bank, right? So I don't even know what clients specifically we have and we don't have. Bu skandaldan sonra aşkara çıxır ki, Maltada yerləşən Pilatus Bank İlham Əliyevin ailəsinə məxsus şirkətlərin çirkli pullarını yumaqla məşğul olubdur. Bu bankda Əliyevlərin Dubaydakı Səhra Evseko və Şəmsəl Səhra Evseko şirkətlərinin hesabları olub. Əliyev ailəsi bu bank vasitəsilə çoxlu çirkli
pul yuma əməliyyatları həyata keçiribdir. Malta'nın o zamanki başnaziri Joseph Muscat'ın qara kassası iş adamı Jorgen Fonex'in də bu bankda hesabları olub. Azərbaycan prezident ailəsinin şirkətlərindən Jorgen Fonex'in Dubai'da təsis etdiyi 17 Black Limited şirkətinə və Dubai'da eləcə də Avropa ölkələrində onlarca başqa şirkətlərə külli miqdarda pul transfer edilib. Sadəcə bir şirkətə Palma Management Consulting Limited şirkətinə Əliyevin qızları 14,5 milyon avro transfer edib. Əliyev və Muscat ailəsinin cinayətlərini üzə çıxaran Maltalı jurnalist Dəfnə Qaliziya 2017-ci ilin oktyabrında öldürülür. Maltanın sabiq baş nazirinin qara kassası Jorgen Fenex Qaliziyanın sui-qəsdini təşkil etməkdə ittiham olunub və həbs edilir. İstintak zamanı boynuna alır ki, qatilləri o tapıb. Lakin sifarişi kimdən aldığını deməyib. Görünür, qətlin sifarişçisi qara kassaları vasitəsilə Jorgenin şirkətinə pul keçirən Əliyev ailəsidir. Məsələn, o qara kassalardan biri Sokarın küllü miqdarda neft satdığı şirkətlərin sahibi olan Rövşən Təmrazovdur. Onun və şəbəkəsinin haqqında Azad Söz kanalında ayrıca bir araşdırma video olacaq. Əvvəlki araşdırma videomuzda İranlı Manuçehir Əli Əhədpur haqqında danışmışdıq. Bu şəxs də Maltadakı Pilatus Bankı vasitəsilə çikli pul yuma əməliyyatları həyata keçirib. Məsələn, bu şəxs 2014-cü və 2015-ci illərdə Maltada 7 şirkət açıb, çikli pullar yuyub və bir il keçməmiş həmin şirkətləri bağlayıb. Kəmsəl Səhranın sahibliyinin 50%-lik payının Kəmaləddin Heydarovun oğlu Nicat Heydarovdan Manuçehir Xangahın adına keçirilməsi o deməkdir ki, artıq Əliyev ailəsi Xangah ailəsinə uzun illərin sadiq xidmətçisi Heydarovlar qədər güvənir və ya ondan daha çox güvənir. Təqdim etdiyimiz sənədlə sübut edirik ki, Şəmsəl Səhra şirkəti yarandığı 2005-ci ildən 2018-ci ilə qədər Azərbaycan prezident ailəsinin sahibliyində olub və yalnız 2018-ci ildə Maltalı jurnalistin ölümündən sonra yaranan beynəlxalq skandaldan yayınmaq üçün müvəqqəti Heydarovlara ötürülüb. Bir sözlə, Cilan Məhdud Məsuliyyətli Cəmiyyətinin sahibi olan Sahra Evsoko və Şəmsəl Sahra Evsoko şirkətləri Leyla və Arzu Əliyevanındır. Azərbaycandakı Cilan Holdingin tərkibindəki yüzlərlə şirkət Kəmaləddin Heydarovun deyil, Azərbaycan prezident ailəsinindir. Sadəcə Heydarovun komandası Cilanın biznesini idarə edir, işlədir. Yəqin ona görədir ki, Cilan MMC-nin məlumatları Azərbaycanın dövlət reyestrində axtarışa bağlanıb, xalqdan gizlədilir. Azərbaycan prezident ailəsinin və onun ətrafındakı oğru məmurların Dubai gizlinləri ilə bağlı araşdırmalarımız davam edir. Sağ olun. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.